Digər dərman preparatları, eləcə də qan qurulması üçün var olan preparatlar var. Yarın görə işlənmiş paltarlar var, işlənmiş paltarlar. İşlənmiş paltarlar. İşlənmiş paltarlar, gəlin. Azərbaycan səhiyyəsi bizi sökübdü. Artıq evimizdəki paltarları satışa çıxardırıq. Kərimov burada aksiya keçirdir, öz etirazını belə bildirir. Köhnə paltarları gətirib, onları satışa çıxardıb ki, əldə olunan vəsaitlə anasına lazım olacaq dərman preparatlarını ala bizim. Azərbaycan dünyadakı ölkələr arasında onkoloji xəstəliklərdən ən çox əziyyət çəkən, eləcə də onkoloji xəstəliklərdən ən çox xəstə itirən bir ölkədir. Azərbaycan səhiyyəsinin vəziyyəti o qədər acınacaqlıdır ki, xəstənin yaxınları bu cür aksiyalara əl atmaq məcburiyyətində qalıblar. Aksiyanı keçirməkdə məqsədiniz nədir? Hər birinizi salamlayıram. Təşəkkür edirəm ki, mənə dəstək vermək üçün bugün siz buradasınız. Mən bu aksiyanı keçirtməkdə məqsədim Azərbaycan səhiyyəsini bərbad hala salan Oqtay Şirəliyevə bir mesaj vermək istəyirəm. Hətta Oqtay Şirəliyevlə bərabər Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət edirəm və ona bir mesaj göndərmək istəyirəm ki, yəni onun təyin etdiyi Oqtay Şirəliyev Azərbaycan səhiyyəsini elə bir günə salıb ki, elə bir vəziyyətə salıb ki, İnsanlar artıq çörək tapmaq yox, artıq köhnə paltarlarını satışa çıxartmaq məcburiyyətində qalır. Azərbaycan səhiyyəsi dünya ölkələri arasında 0-cı vəziyyətə düşüb. Buna səbəb Oqtay Şirəliyevdir. Nəyə görə Oqtay Şirəliyevdir? Özünüz də görürsünüz ki, İran yollarında İrana gedən xəstələrin sayı, Türkiyəyə gedən xəstələrin sayı, xarici ölkələrə gedən xəstələrin sayı günbəgün artmaqda, çoxalmaqda davam edir. Buna səbəb Oqtay Şirəliyevdir. Oqtay Şirəliyev ki, axşama kimi araqlar içib, vodkadan içib, bəlkə də axşama kimi yatır. Onun Azərbaycan səhiyyəsinə xəbəri yoxdur. Azərbaycan həkimi xəstəxanalarda dilənir. Dilənir. Mən bir jurnalist kimi bunu neçə aylardır müşahidə edirəm. Ki Azərbaycan həkimi Azərbaycan səhiyyəsində dilənir. Azərbaycanın, belə deyək, tibb bacıları bir manatdan ötəri bir-birini ilə axşama kimi xəstəxanalarda saç yolmasındadır, qırğına çıxıb. Buna səbəb nədir? Oqtay Şirəliyev Azərbaycan dövlətidir. Niyə görə Azərbaycan dövlətidir? Azərbaycan dövləti bu günlərin məktəbdə müəllimə qoymadığı hörməti, yəni müəllimə hörmət qoymur, onun maaşını aşağı yazır. Sabahların həmən müəllim gəlir, bir uşağa tədris keçir, rüşvət borluqla, korrupsiya ilə o da gedir. Tibb universitetini oxuyur və sonda nə olur? Azərbaycana sonra da işə düzələndə də aparıb müəyyən qədər pul verir və işə düzəlir. Nə olur? Onda olur beyinsiz bir həkim, qoyun bir həkim və bu da axırda səhiyyəmizin sonuna gətirir çıxardır. Bunun hamısı ölkədəki korrupsiyanın başlanğıcından xəbər verir. Ölkədə korrupsiya, rüşvət xorluq tüğyan edir. Hətta səhiyyə sistemində bu açıq-aşkar formada təzahür etməkdədir. Getsəz onkoloji xəstəxanaya, inanırsınız bəlkə də onkoloji xəstəxanaya girəndə insan dəhşətə gəlir ki, bu qədər ölkədə onkoloji xəstələr niyə görə sürünürlər? Açığı deyək, sürünürlər. Maddi imkansızlıqdan sürünürlər. Texniki baza sıfır vəziyyətdə. Dərman preparatları yoxdur ölkədə. Getmişəm dünən trombosit üçün, deyər ki, reaktivi Səhiyyə Naziri verməyibdir. Səhiyyə Naziri nəyə baxır? Adamın trombosit olmayanda daxili qanaxmalar başlayır. Daxili qanaxma nəyə gətirib çıxardır? Ölümə çıxardır. Yaxşı, Səhiyyə Naziri Oqtay Şirəliyev hardadır? Araq vurmaqdadır. Vodka vurur, araq vurub yatır orada. Nə iş görür Oqtay Şirəliyev? Oqtay Şirəliyev nəyə lazımdır? Dəfələrlə sosial media üzərindən çıxışlarım olubdur ki, ölkədə səhiyyə sistemi insanları öldürür, rüşvətxorluq tüyan edir, pis vəziyyətdədir səhiyyə sistemi. Ancaq bugünə kimi heç bir reaksiya olmayıbdır. Mən bir dənə əlavə bir şey deyim. Qan, Respublika xəstəxanasında diyaliz şöbəsi var. Diyaliz şöbəsində hər xəstədən günə 3 manat pul alınır. Hər xəstədən hər seansa. Bu da ayda eləyir 30 gündə 20 gün. Nə alırlar onu? Onu heç nə. Mən sənə xidmət elədim. Mən sənə iynə vurdum, dərmanımı vurdum. Diyalizi qoşdum. Ona görə alırlar. 3 manatdan yaxşı qutar. 3 manatdan bir üstə gəl həkimin aylıq pulu var 30 manat. Burada bu xəstələrə əlcək verilir diyaliz üçün.
əlcəyi, binti, onun hamısını, xəstələrə alındırılır Respublika xəstəxanasında. Deyirlər ki, invertar yoxdur, yəni verilməyibdir. Qanun üstündə Allahın pambığı verilmir. Hər sənə pambığı, sənə niyə səhiyyəndə pambıq yoxdur? Mən niyə, düz deyək, onun miqdarı bir şey deyil. 30 qəpik niyə verib xəstə pambıq almalıdır, xeyr ola. Mən bilirəm ki, mən bu çıxışdan sonra mənə həbs eləyəcəklər. Mən aparıb tutub basacaqlar içəri. Qoy tutsunlar, mənim heç dünya vecimə deyil. Mən ən azından biləcəyim ki, mən bu inqilabımla öz anam ölsə belə neçə anaları xilas eləmiş olacaq. Dünən qanun üstündəydim, anama ximiya verilirdi. Həmən vaxtı bir nəfər Zaqataladan gəlmiş, kimsəsiz, oğlu 8 manata. Afsan işləyən bir qadının başına açdıqları oyundan danışacağım mən sizə. Adama qan lazımdır. Qan kağızı yoxdur, donor tapa bilmir. Düşmüşəm aşağı, deyirəm ki, bu adama bir qan verin, ölür. Deyir ki, mənə deyirlər ki, sənin nəyə lazımdır? Necə nəyə lazımdır? Mən insan deyiləm. Mən vətəndaşam. Bəli, birinci mən vətəndaşam. Adam görürəm ki, ölür. Mən necə ona səssiz qala bilərəm? Mən bir vətəndaşam. Mən həmin həkimə dedim ki, sən bu xələti özünlə, o cibinə doldurduğun iki dənə cib qoyduğun xələti pul ki doldursunlar. O xələti özündən o tərəfə aparacaqsan, o dünyaya aparacaqsan, apara biləcəksən, o yarım metr kəfən lazım olacaq, üç o da qismət olacaq, sayıya olmayacaq. Mən ona bir güclə qan aldım, verdim həmin adama. Çox bərbat vəziyyətdədir. Gözümün qabağında qan üstündə 95 manata qan satılır. Halbuki onu, o qanları gəlib camat verir ki, talasimiya xəstələridir, qana ehtiyac olan xəstələrə verirsin. 95 manata Səhiyyə Nazirliyinin qan üstündə qan satılır, ay millət, bilin bunu. Bilin, bu cür şərəfsizliyi Oqtay, nədir bunun? Şirəliyev. Oqtay Şirəliyev yaradıbdı ölkədə. Bu cür maxnəs, yəni bu cür alçaqlığı Oqtay Şirəliyev yaradıbdı. O heç bəlkə də Səhiyyədən baş çıxmır o bunun. Nə zaman ki, o Səhiyyə Naziri, Səhiyyə Nazirini ora rüşvət alıb qoymayıblarsa, onda nəsə dəyişəcək. Və yeni kadrlar gəlməlidir. Cavan kadrlar gəlməlidir. Ölkəyə yeni nəfəs gəlməlidir. Ölkəyə qoca 75-90 yaşında kresloda uzanıb yatanlar lazım deyil. Bu ölkəyə cavan nəsil gəlməlidir. Cavan nəsillər bu ölkəni xilas edə bilər. Çünki onlar artıq qocalıbdır. Onlar ancaq vodkadan vurub yatmaqdan başqa işlə bilmirlər. Yaxşı deyil. Qocalıblar. Onlara da üzr istəyirəm. Yəni təqaüd vaxtıdır. Gedib dincəlsin. Kəssin 65 yaşında təqaüdə göndərməyin. Qocaları küçəyə atmamalıyıq. Məni təqaüdə göndərmir. Başqasını müəllimi təqaüdə göndərmir. Nazirini də təqaüdə göndərsin. Nazir nə gəzir? O kresloda yatmalıdır o. Nə gəzir də? Ölkəyə yeni nəfəs gəlməlidir. Gələ deyirəm. Sovetin vaxtından ximiya, terapiya kursları var. Onlar tətbiq olunur. 21-ci əsrdə ay millət bilin onu. Görün hansı əsrdə biz yaşayırıq. Avropa ölkələrində. Mən özüm Avropada yaşamışam. Az da olsa yaşamışam. Avropa ölkələrində yeni nəsil texnologiyalardan istifadə olunur. Hələ bunlar ximiya terapiyanı onda heç düz əməl eləmirlər. Başdan yetdirirlər, verirlər, gedir. Mən yenə deyirəm, mən ölkədəki səhiyyə sisteminə etiraz edirəm və ölkədə nəyinsə dəyişməyini istəyirəm. Bu hətta bu çıxışım mənim anamın ölümə belə səbəb olsa belə. Bu çıxışım mənim tutulmağıma səbəb olsa belə. Həbs olunmağıma səbəb olsa belə. Mən bu aksiyanı davam elətdirəcəm. Ölənə qədər bunu davam elətdirəcəm. Anam ölsə belə həbsdən çıxıb yenə də bu aksiyanı davam elətdirəcəm. Mən ölkə səhiyyə sisteminin bu gündə olmalı. Hər kəsə mənim aksiyam bu qədər. Satıram ki, mənim anamın mübarizəsini bəlkə ikinci dənə inəsini təmin edə. Evdə olan budur. Bir də bu gördüyümüz Türkiyədən bir dostumuzun mən aldığı kostumdur. Bunu da satıram. Sarışqamı da satıram. Satıram. Lazım gələrsə şalvarımı da satacağam. Çünki Oqtay Şirəliyev ölkədəki səhiyyə sistemini rüşvətxor vəziyyətinə gətiribdi. İnsanlar şalvarı sizlə məni bağışlayın. Alt paltarını satmağa məcbur qalıb düşür. Mən satıram. Paltarlarımı satıram. Gəlin. Evdə işlənmiş paltarlardır. Anam xəstədir. Oqtay Şirəliyevin Azərbaycanın pulu yoxdur dərman almağa. Mən satıram hər şeyimi. Olanların budur, onu da satıram. Başqa heç nəyim yox. Əhkamı da satıram. Adamlar aksiyaya çox. Satıram, əhkamı da satıram, sarışqamı da satıram. Baş verən hadisədə gördüklərimi görə... Hər kəs məni zürrə hesab eləsin, yəni bu vəziyyətə düşdüm, əyinlə bağlıdır. Çünkü mən, indiyənə ki, müzahidə aparan insan olmuşam, artıq dirənmişəm mən. Məni bu vəziyyətə gətirən Azərbaycan Respublikasının yaratmaz səhiyyəsidir və başda Doktor Şirəliyevdir. Paltar var, 1 manata. Kim istəyir? Artıq, Temur bəy,
10 dəqiqədən çoxdur burada çıxış edirsiniz. Səhiyyə Nazirliyindən heç kimsə yaxınlaşmadı. Halbuki siz çox yüksək səslə çıxış edirsiniz. Bu da ondan irəli gəlir ki, onlar biganə yanaşırlar. Bəli, biganə yanaşırlar. Çünki onlar nə belə deyək, elementar deyək, nə zibil olduqlarını, üzr istəyirəm yenə travmatlar, nə zibil olduqlarını bilirlər, ona görə də yaxınlaşmırlar. İçirməsinlər. Təsəvvür edin ki, mən bir jurnalist kimi hüquqlarımı tapdalanır, hüquqlarımı tapa bilmirəm. Gör, sadə vətəndaşın başına bunların oyunu açır, ey millət! Başa düşün bunu! Başa düşün, gəlin sizlərin başlarına oyun açırlar. Mən bir jurnalist olaraq bu ölkədə hüquqlarım pozulur. Hüquqlarımı qazana bilmirəm, tapa bilmirəm. Hüquqlarım hər gün tapdalanır. Gör sizlərin başlarına oyun açılır bu ölkədə. Gör sizlər nə qədər alçalırsınız. Gör sizləri nə qədər alçaldırlar. Gör sizləri nə vəziyyətə satırlar. Nəysə. Səhiyyə Nazirliyindən də heç kim səs vermir. Paltar dalan yoxdur. Verəcəklər. Bir də sonda bir söz demək istəyirəm. 5 manat. Yox, 2 manat verdim. 5 manat. İlk dəstək həmkarlardan gəldi. Hörmətli dostlar, mən dəst verdiyiniz dəstəyə görə hamınıza təşəkkür edirəm. Mən səhiyyəmizin günü bu dağılsın. Səhiyyəmizin gününə etiraz olaraq mənim həmkarım məndən paltar aldı. Mən buradan Mübariz Məsimova səslənirəm, ona xahiş edirəm. Mən Azərbaycan səhiyyəsinə inanmıram. Azərbaycan səhiyyəsinə güvənmirəm. Azərbaycan səhiyyəsi mənim anamı öldürəcək, bunu bilirəm, əminəm. Ona görə də mən xalqın qeyrətli oğlanlarına səslənirəm. Mübariz Məsumovdan səslənirəm ki, mənim anamın müalicəsini Türkiyədə etdirməyinə mənə köməkli eləsin. Mən Azərbaycan səhiyyəsinə tüpürmüşəm. Yo, bu qədər. Burada nə məsələdir? Çünki bunlar insan qətlamıdır, insan qətlində fərman verən canilərdir. Hipokrat and içmiblər bunlar, oğraşlıq and içiblər, qan səndi and içiblər. Çıxmayacaqlar, çünki zibillərini bilirlər niyə çıxmırlar. Nə istəyir bu yolda sən? Qardaş, mənim anam onkoloji xəstədir. Bax, artıq ölmək üzrədir. Allah işləb olur. Anama trombosit lazımdır, gedirəm qan üstünə, deyirlər ki, trombosit üçün reaktiv yoxdur. Niyə yoxdur? Səhiyyə Naziri hara baxır. Abara mən də dializ xəstəsi. Dializ. Mən bir jurnalist kimi ölkədə haqqımı ala bilmirəmsə. Gör sadə vətəndaşlar nə görür. 50 dəfə. Hər gün eləyirəm müraciət, hər gün eləyirəm. Sosial şəbəkələrdə bütün günü çıxış edirəm. Oxda istiqrarı yemə səslənirəm. Niyə cavab vermirlər heç kim? Nəyə görə? Bu qoca kaftar nə gəzir? Niyə ölkə prezidenti bir fərman vermir ki, bunu rədd edəsin, cəhənnəm eləsin burada? Cavan nəsil gəlsin, yeni nəsil gəlsin, yeni nəfəs gəlsin ölkədə səhiyyə. 80-ci illərin kimyoterapiyası eləyirlər. Quran 2-221. Manata, manatın üstündə bir-birindən dalaşırlar, yolurlar. Ay millət, başa düşün bunu. Fəlakətdir bu. Ay yoldaş. Gedib tuvalında da qalqlaşırlar. Təkrar deyəndə nə olur şimdi? Deyə də bizdən biz sizə köməkliyə gəlir. Valla, mən səhiyyə nazirin köməkliyə gəlir. Burada bir qəbul yoxdur. Yox, mən səhiyyə zorunlu. Qəbul o, deyil, otaq qapı açıqda oradır. Yox, buranın şey, remont gedir. Buranın bağlı. Oradadır. Polis vətəndaşa köməkləməyə çalışır. Çünki polisin də anası xəstə ola bilər, polisin də ailəsi xəstə ola bilər. Polis də eyni mənim üçün haqsızlıqdan üstəşə bilər. Polis insan deyil, polis Azərbaycan vətəndaşıdır. Yox, açıq gözləri bağladı. Allah da mən bu bəxtləri burada söz soruşdum. Soruşdum uşaqlar? Hə, soruşdum. Bəx söz soruşdum, özlərini də bağladılar. Böyle təsəvvür edin, mən bu ölkədə bir jurnalist kimi haqqımı ala bilmirəm, say yazıq millət, siz nə tər alırsınız? Siz nə günlər çəkirsiniz? Ay bədbaq millət! Yenə deyirəm, mənim anam bunlar biləmə öldürəcək ölkədə. Amma mən başqa ananın ölməməsi üçün mücadilə aparıram. Mən öz anamı dünən qoydum, başqa bir qadına qan lazım idi. Düşdüm, həkimlə mübahisə elədim, qan aldım, verdim. Mən başqa insanların yaşamasını istəyirəm. Öz anam ölsə də olar, qoy olsun. Amma mən bilim ki, mən bu aksiyamla, mən bu hərəkətimlə neçə anaların yaşamasına nail ola bilirəm.
mənim üçün artıq hər şey gecdir. Bir ölkədəki reaktiv tapılmır trombast üçün, deməli bu ölkə yoxdur. Yəni bu səhiyyə yoxdur. Qandan trombastı götürəcək reaktiv yoxdur ki, xəstəlik cavab verəsin. Trombosit nədir? Kişinin qızı, trombosit qoyaq qırağı, trombosit nədir? Allahın pambıq, İlham Əliyev gündə pambıq talanlarının açılış eləyir. Pambıq, ölkəndə səhiyyədə pambıq yoxdur. Əlcək var, əlcək, adi, 30 qəpiklik əlcək. Onu şeydə, həm də onkoloji xəstə ilə bərabər, həm də diyaliz xəstəsidir. Orada onu vermirlər. Gəlsin, bizdə gedir, ona kömək eləyir. Ya, burayı da sənə rəhbəri səhvəsindən Az polis bölməsə gedəcək. 20-ci bölmə. Yəni nəsə polis səviyyəsində orada bölmələr sizə qəbul edəcək. Yəni səviyyəsində. Mən sənə də müraciət edəcəm. Problem yox ki. Və hamınızdan da xahiş edirəm ki, 20-ci polis bölməsində 20-ci polis bölməsinə gələsiniz və hadisələrin necə baş verdiyini həqiqətən mənə kömək olunacağını və yaxud olunmayacağını izləmək üçün hər birinizi dəvət edirəm. 20-ci polis bölməsə. Maşın maşadadır. Mənim bir mülkü maşınla olsun getsin bizim gözü maşın. Mənim bir tökülmüş maşınım var. Onu da yaxın, bu yaxında yəqin Oqtay Şirəliyev mənə satdıracaq. Ondan ki axşamlar taksavatlıq edib uşağımı saxlayıram. Yəqin Oqtay Şirəliyev onu da satdıracaq mənə. Bir cındır evimiz var, onu da satdıracaq Burğun ərazisində. Paltarlarımı satıram, hələ ki ilkin olaraq paltarlarımı satışa çıxartmışam. Kim alırsa buyursun, gəlsin, alsın. Telefonum da 0703052072. Kim istəsə paltar, köhnə paltarlarım. Gəlsin, alsın. İlk olaraq paltardan başlamışam. Ay yoldaş, gəlsin. Olsun, biri bundan geçsin, sən gəl bizim maşın. Biz də minə bilərik maşınlara, biz də gəlmək istəyir, medyanın maşını. Geç, geç, yol səhəm olsun, geç. Maşınlar yoxdur. Maşınlar minə, qabaqda otur, geçsin. Ay oğlum. Elə qabaqda otur, qardaş. Sıxın üçün. Bu sevgi maşınıdır. Ev yoxdur. Dostlar, 20-ci sahə, 20-ci sahə. Hərdad, ora necə gidə bilərik? Buna yaxındır. Otur, otur. Gələcək, narahat olma. Sağ olun, təşəkkür edəm.